Son 30 ildə Azərbaycanda regiondakı problemləri həll etmək üçün əsasən xeyriyyəçilikdən istifadə ediblər ki, insanlara dəstək olsunlar. Dövlət proqramları həyata keçirdilib və ancaq son 5 ildə sosial sahibkarlığın biz gücünü regionlarda da görə bildik. Biz əgər sosial sahibkarlıq haqqında danışırıqsa, mütləq biz biznes sahibkarlıq, startap və sosial sahibkarlığın anlayışlarının fərqləri haqqında danışmalıyıq. Məsələn, biz biznes haqqında danışırıqsa, biz almanı hər hansı bir yerdən ucuz qiymətə alıb kiməsə daha baha qiymətə satırıqsa, bu biznes adlanır. Burada əsas məqsəd pul qazanmaqdır. Sahibkarlıq haqqında danışırıqsa, təbii ki, burada biz insanların həyatına da təsir göstərməliyik. Biz almadan şirə hazırlayıb insanlara təqdim ediriksə, almadan çipsi hazırlayıb, piroq hazırlayıb, müxtəlif məhsullar hazırlayıb insanlara təqdim ediriksə, bunun da adı sahibkarlıq. Təbii ki, burada da əsas məqsəd pul qazanmaqdır, amma eyni zamanda biz burada insanların düşüncə tərzini də dəyişdirməliyik. Startap haqqında danışırıqsa, təbii ki, burada biz almanı satırıqsa, biz burada texnologiyalardan istifadə edirik. Mobil tətbiq və yaxud da hər hansı bir sayt vasitəsilə biz onlayn ödəniş edirik. Həmin alma gəlir bizim qapımızın yanına. Biz artıq gedib növbədə durmuruq, marketə getmirik və bunun da adı startapdır, çünki onun əsas məqsədi insanların həyatını asanlaşdırmaqdır. Sosial sahibkarlıq və almanın biz necə müqayisə edə bilərik? Burada iki növ haqqında danışa bilərik. Əgər bir almanın istehsalında həssas əhali qrup nümayəndələri iştirak edirsə, məsələn, burada ola bilər regionda yaşayan gənclər, burada ola bilər keçmiş həbs həyatını yaşayan insanlar, miqrantlar, qaçqınlar, fiziki və yaxud da əqli məhdudiyyəti olan insanlar və yaxud da digər həssas əhali qrup nümayəndələri bu sosial biznesin birinci növü hesab olunur. İkinci növü isə ondan ibarətdir ki, biz hər hansı bir biznes yaradırıq. Burada mütləq deyil ki, həmin almanın istehsal prosesində hər hansı bir həssas əhali qrup nümayəndəsi iştirak eləsin. Biz özümüz də bunu yetişdirə bilərik, amma mütləq davamlı şəkildə gəlirlərimizin müəyyən faizini, fərqi yoxdur, 5% olsun, 50% olsun, biz sosial təsir üçün daim şəkildə bunu xərcləməliyik. Biz regionlar haqqında danışırıqsa, biz həmin regionlarda yaşayan insanlarda həssas əhali qrup nümayəndələrini də aid edə bilərik. Çünki paytaxt və böyük şəhərlərdə yaşayan insanlarla müqayisədə onlar daha az imkanlara çıxış əldə edə bilirlər. Son 30 ildə Azərbaycanda regiondakı problemləri həll etmək üçün əsasən xeyriyyəçilikdən istifadə ediblər ki, insanlara dəstək olsunlar. Dövlət proqramları həyata keçirdilib və ancaq son 5 ildə sosial sahibkarlığın biz gücünü regionlarda da görə bildik. Azərbaycan misalında biz onu söyləyə bilərik ki, mənim ən sevdiyim layihələrdən biri Azərbaycan corabları layihəsidir, hansı ki 2015-ci ildə yaradılmışdı və regionda başlamışdı və sosial sahibkarlıq hərəkatının Azərbaycanda güclənməsinə çox böyük bir təsir göstərmişdi. Amerikalı bir xanım gəlir, regionda bir problem görür və o problemi həll etmək üçün biznes modeli qurur. İşsiz qadınların, Quba, Qusar regionlarda yaşayan qadınların hazırladığı əl işi corablarını Amerika bazarına satır. Digər nümunə Lənkəranda yerləşən Tor kafe nümunəsidir, hansı ki bir gənc Lənkəranda bir problem görür. Gənclərin toplaşdığı bir yer yoxdur Lənkəranda. Bu böyük bir boşluqdur və o böyük bir icma yaratmaq istəyir. Onun məsələn böyük tanışları yoxdur, böyük maliyyə resursları yoxdur ki, həmin kafeni açsın və o crowdfunding üsulundan istifadə edir. Kütləvi iyanələrə əl atır ki, insanlar dəstək olsunlar və öz gücü ilə həmin kafeni açır, biznes qurur, satışlardan əldə olunan gəlirlərlə eyni zamanda gənclər üçün pulsuz təhsil imkanları yaradır. Üçüncü sizə söyləmək istədiyim də həmin layihələrdən biri Geeky Knitings layihəsidir, hansı ki Masallıda olan qadınların işsizlik problemini həll edir. Azərbaycan corabları biznesi ilə bir qədər eyni missiyaya malikdir, amma onu Azərbaycanlı xanım yaratmışdı. Avropada təhsil alandan sonra qayıdıb Azərbaycana problem görüb istədi ki, Masallıda bu problemə tamamilə fərqli bir yanaşma ilə əl atsın. Və həmin xanımların hazırladığı toxunma əl işlərini də o da xarici satıcılar üçün satışını təşkil edir. Regionda sosial sahibkarlıq nəyə görə vacibdir?
Biz əgər UEFA təşkilatını məktəbin brendini də götürsək, hansı ki onun əsas məqsədi birincisi regiondakı qadınların iş izli problemini həll etməkdir, onları müəllim kimi yetişdirərək. İkincisi isə uşaqların, xüsusən ucqar kəndlərdə yaşayan uşaqların keyfiyyətli, beynəlxalq standartlara uyğun məktəbə qədər təhsil sisteminə əlçatanlığını təmin etməkdir. Biz görəcəyik ki, bütün bu sosial biznes layihələrdə ən vacib təsir icmanın quruculuğunda ibarətdir. Biz bir millət olaraq, Azərbaycan milləti olaraq bir problem görəndə biz bir yerdə birləşirik. Və sosial sahibkarlığın da əsas böyük rollardan da ondan ibarətdir ki, biz həmin problemləri qısa müddətli deyil, uzun müddətli yanaşırıq. Biz insanlara təhsil və iş imkanları yaradaraq həmin problemi səbəbini araşdırırıq, onların fikirlərini öyrənirik. Özümüzü yekəxana aparmırıq. Çünki çox vaxtı xeyriyyəçilikdə və yaxud da qısa müddətli sosial layihələrdə biz düşünürük ki, biz hər kəsdən ağıllıyıq, biz təhsilliyik və biz istəyirik ki, kiməsə dəstək olaq. Amma regionlara biz gedərkən biz çox vaxtı həmin yerli insanların fikirlərini öyrənmirik. Biz büdcə xərcləyirik və biz istəyirik ki, onların həyatına təsir göstərək. Xoş niyyətimiz var. Amma düzgün olmayanda bu proses, təbii ki, onun heç bir nəticəsi yoxdur. Sosial sahibkarlığın da xeyriyyəçilikdən əsas fərqi ondan ibarətdir ki, biz regionda hər hansı bir işi qurmaq istəyiriksə, mütləq burada biz insanların fikirlərini öyrənməliyik, empatiya qurmağı bacarmalıyıq. Çünki biz ancaq insanlarla düzgün ünsiyyət qurandan sonra biz həqiqətən də həm onlar üçün faydalı işlər görəcəyik, həm öz biznesimiz üçün də müəyyən uğurlar əldə edəcəyik. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.